Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar. Xoş gördük sizi Etiraf proqramında. Yenidən sizinlə görüşməyimə çox şadam. Öz qonaqlarımı sizə təqdim edeyim və mən inanıram ki, bu qonaqları siz çox yaxından tanıyırsınız və bu qonaqları siz həqiqətən ürəkdən alqışlayırsınız. Çünki onların səmimiyyətinə bir daha siz özünüz şahid olacaqsınız. Odur ki, yubanmadan qonaqlarımı sizə təqdim edirəm. Bizim bugünkü qonaqlarımız Rafail İskəndərov, Coşqun Rəhimov, Müşfiq Abbasovdur. Bir sözlə, qonağımız bu şəhərdədir. Xoş gəlmişsiniz. Sağ olun. Necəsiniz? Elhamdülillah. Mən istəyirəm ki, sualdan öncə istəkli qonaqlarım, zəhmət olmasa, zəhmət olmasa. Üçümüzdə bir dənə. Özünüzdə də var. Özünüzdə var. Özünüzdə də var. Ağlayın, biraz tez duraq, çıxaq gedək. Bəli, çox gözəl su götürür, qəşəkdir. Onun üçün də gətirmişəm. Çıxa içində öyle, o yaxşıdır. Coşqun başla. Bu verilişdə kim ağlayacaq? Coşqun başla. Kim ağlayacaq? Mən istəyirəm ki... Bizə çoxlu-çoxlu sual verin. Çoxlu-çoxlu suallar verim sizə. Ki çoxlu-çoxlu pul qazanırsın. Etirafa sizin münasibətiniz? Verilişə yoxsa... Etiraf, ümumiyyətlə, etiraf anlayışı nədir sizin üçün? Burada əlbəttə ki, Rafailin, Coşqunun, Müşfiqin özəl fikirləri olmalıdır, özəl cavabları olmalıdır. Mən bir cavab vermək istəyirəm, icazə versəydilər. Dostlarım, o cümlədən də sən. Etiraf eləyən şəxs mənə elə gəlir ki, güclü insandır. Etiraf eləməyə bacaran insan güclü insandır. Amma baxır, harada, hansı vəziyyətdə, kimin yanında və nə tərzdə? Etiraf eləmək lazımdır. Etiraf insanı yüngülləşdirir, etiraf insanı, nə tərdim, rahatlaşdırır. Amma çalışmaq lazımdır ki, həyatda elə şeylərə etiraf eləyəsən ki, onu utanmayasın. Etiraf eləyəndə, yəni utanmayasın. Yəni, mənim münasibətim belədir. Ümumiyyətlə, hər bir insana məxsus olan şey deyil, mən belə fikirləşirəm. Yəni, etiraf eləyən adam, belə deyək də, hərəkətlərində o qədər düzgün olmalıdır ki, etiraf eləməyi də bacarsın. Yəni, mən qısa deyərim ki, etiraf hər bir insana məxsus olan bir şey deyil. Müşfiq. Etiraf, misal üçün, sizin verilişdə... Elə insanlar, qonaqlar olur ki, gəlib ailə ilə bağlı, şəxsiyyətlə bağlı etiraflar edirlər. Mənə gəlir ki, bu düzgündür ümumiyyətlə, yəni bu efirə neçə milyon insana sən şəxsiyyətlə, biri var işlə bağlı, nə bilim, televiziya ilə bağlı, ümumiyyətlə, bu sahə ilə bağlı hansısa bir etiraflar, o başqa şey. Nə bilim, oxuduğu illərlə bağlı, nə ilə bağlı, ümumiyyət. Bir də var şəxsi etiraf, onun başqa öz mənbəsi var, onun öz obyekti var, kimə ki etiraf Amma ümumi belə etiraf əlbəttə gözəl şeydir, ona insanda güc lazımdır. Tamaşaçılarımız da bilir ki, həmişə mənim bir nəfər və yaxud da iki nəfər qonağım olur. Amma bugün Allah sizi var eləsin, sizi bu üç dostu biri-birindən ayırmasın və həmişə üzdə olasın və mən sizin üçünüzə də ayrı-ayrılıqda böyük hörmətim var. Və mən inanıram ki, bu qarşılıqlıdır. Qarşılıqlıdır, çünki sən hələ biz neçə illərin Belə deyək də, tələbə yoldaşı olmuşuq 90-cı ildən. Bəli, bəli, bəli. Hələ çox şey açılıb bəkləyəcəyiz, tamaşaçılar. Hələ verilişi maraqla izləyir. Və elə o qarşılıqdan realicələr yaqın ki, ilham ki, yeganə insansan ki, bizim show biznesdə sənə bu şəhərdə üç dəfə parodiya edib. Bəli. Ayrı-ayrı konsertdə və üçü də yüksək səviyyədə qəbul olunur. Belə bir ki, birinci dəfədir üçü də. Bəli. İnan mənə, tam sən bu, necə ki, bizdə Siltuş obrazı var da konsertlərdə, toy səhnəci, qonaqlar dəyişir, qalır və tamaşaçı tərəfindən qəbul olunur hər konsert. Sənin verilişinə, sənə parodiya eləyək hər konsert yenə qəbul olunacaq. Yəni, ümumiyyətlə, həqiqətən, bu tamaşaçı tərəfindən hamı bunu deyir ki... Çünki bu verilişin reytingi var. Ağlatmaq və güldürmək. Bunların hansı asandır, hansı çətin?
Baxın kimə nədir? Səni ağlatmaq asandı. Amma konsertlərin birində camadı bir xeylə güldürmüsən. Ağladana qədər güldürmüsən. Bilirsən, indi məsələn deyirlər ki, güldürməyə nə var ki? Yox, bu heç də asan deyil. O, yəni, sənin işini burada demirəm ki, ucuzlaşdırmıram. Doğrudan da sən verilişində elə bir mövzulara toxunursan ki, o insanın yanğılı bir tərəfi olur. Və insan deyir, ürək ağrımasa gözdən yaş çıxmaz. Amma bizim, məsələn, sırf konsertlərimizdə təbii ki, cəmaat zala gülmək üçün gəlir, zövq almaq üçün gəlir. Amma bu konsertimizdə o Müşfiqin əlbəttə yazdığı və coşqunun da gözəl ifası zalda bir çox xanımları ağlatdıq. Heç sən narahat olma, sən də orada o verilişin içində bir obrazın vardı, hansısa ki, hamdan çox ilhamın özü gülürdü. Bəli, doğrudan elədir. Səhnənin dalına sən hazırlaşanda başlayırdı gülməyə. O bilmir, amma yəni Coşkunun, deməli, kənddən gələn qız obrazını mən oynayanda, orada kvartinant, yəni kirayişin bir qadın, onun sonda bir monologu gedir. Kəş mən də kətdə olaydım, ərim işdən gələydi, mənə deyidi, az çay ver. O monologu anıcı zalda oturanların əksəriyyəti anıcı zalda ağlayan qadınlar olur. Çünki gülə-gülə düşünürdülər onlar. Əsas da məna budur. Əsas da məna budur. Hər ikisi çətindir. Həm güldürmək, həm ağlatmaq çətindir. O ki, qaldı aktor sənətinə, bizim sənətimizə. Biz səhnədə bir çox insanların taleyini oynuyoruq, həyatını oynuyoruq. Məsələn, belə götürsək konsertdə biz 20-25 obraz yaradırıq. Yəni, böyük çıxmasın, sözün əsr mənasında çətinliklə biz yaradırıq həmən obrazları ki, bir-birinə oxşar olmasın. Və bu yenə də illərlə yığılan təcrübədən asılıdır, illərlə yığılan profesionallıqdan asılıdır. Yəni, biz hələ də öyrənirik, çalışırıq və öz sənətimizdə nailiyyət əldə elədikcə, o deyir, meyvə var gətirdikcə başını aşağı tikər. O cümlədən də biz nailiyyət əldə elədikcə, biz çalışırıq ki, bundan da yüksəklərə sövq eləyək, istəyimiz olsun. Həm ağlatmaq çətindir, həm güldürmək çətindir, həm sənin işin çətindir, həm bizim işimiz çətindir. Peşəkarcasına olanda ikisi də çətindir. Yola verən olanda ikisi də çətindir. İnşallah. Siz həmişə güldürürsünüz insanları. Sizin fikrinizcə, bu güldürmək həmişə mi sizdə alınır? Zarafatlar olur ki, belə deyək də, keçmir. Yəni, biz onu... Çox vaxt biz otururuq, məsələn, Müşfiq yazır, otururuq müzakirədə, Coşkunla Rafael deyir ki, bu keçməyəcək. Amma əksinə, bir də görürsən ki, bu elə ən gözəl nömrələrdən biri oldu, cəmaat güldü, qəbul olundu. Elə, məsələn, zarafatlar olur ki, biz onu Coşkunla özümüz deyir ki, bu tutar, görür ki, o keçməyir. Heç vaxt 100% demək olmaz ki, yox, bütün səhnəciklər 100%-dir keçir, yox. Ümumiyyətlə, konsertdə biz hazırlaşanda müəyyən bir vaxt vardır, 3 ay mı, 6 ay mı. Biz çalışırıq ki, biz istəyirik ki, hamısı keçsin və hamısı bəyənilsin və hamısı bütün obrazlar, bütün səhnəciklər tamaşaçıları düşündürsün və güldürsün. Təbii ki, biz də zövq sahibi olan insanlarıq. Biz də hər şeyi tamaşaçı nöqtəsinə bıraxa bilmərik. Amma əsas missiyamız, əsas istəyimiz odur ki, tamaşaçını güldürüb düşündürmək. Bax, açıq etiraf edeyim. Bura etiraf proqramıdır. Tamaşaçılarımız da sizdən açıq etiraflar gözləyir. Yaxşı. Bəli. Yox, ağlama. Ağlamalı deyil, ağlamalı deyil. Bax, sizə kimlərisə parodiya etmək üçün, kimlərisə parodiya etmişsiniz və ondan sonra siz təziklərə heç məruz qalmışsınızmı? Space kanalında bir veriliş var. Onun aparışına parodiya verdik bir dəfə. Fonda muska gedir də o, ağlamalı muska. Məni? Mən sizə ilk təzik etmişəm. Salın arxa girişində saxlatırdılar maşınları bizi. Bəli, təzik elədilər. Axırıncı dəfə olsun və biz 3 dəfə elədik. Ona görə də 3 dəfə elədik. Yox, Məşədibat filmindən sonra güyə xalq arasında şahə gəzir ki, güyə məni incidiblər bir az. Amma əksinə deyirlər ki, ondan sonra əksinə bir neçə qat məhəbbətimiz sənə qarşı çoxalır. Deyirlər ki, yox, ümumilik götürəndə heç vaxt heç bir təzik olmayıb. Olmayıb. Mənim yadıma gəlmir. Əksinə incəyənlər olub ki, niyə bizə eləmişsiniz, Baroca? Eləmişsiniz. Təzik olmayan da olur ki,
niye bu misal üçün İlhama parodiya edirsiniz, o da aparıcıdır və mən də aparacağam. Misal üçün filan kəs. Və mənə və ona mədəni forma desən növbəti konsert hazırlaşır güya da indi yalanla. Deyə bilmirsən ki, sənin işin tanımır. Sənin verilişinə baxan yoxdur. Bu baxımlı, reytingli bir verilişə parodiya olmalı ki, tamaşaçı da müqayisədə görsün, gülsün. Yəni Coşkun sənə parodiya edəndə Coşkun səhnəyə çıxıb söz demir də, otururdu, hamı başlayır əl çalmağa. Yani yerişin özündə, yeriş, hərəkət, danışır, başı qoyma, ayaqlarınız ikiniz bir yerdə yanınızdadır orada bu konsert vaxtı. Üstə qoydu. Yəni bunu hamısı göstərdi. Mən bütün bu nüansları tamaşaçı bilir. Bir də var başqa hansısa bir aparıcı kiməsə götürür, elə hay tamaşaçıya başı salır ki, filan kəsdir, deyəcək qalır, görməmişəm. Onun qohumlarından başqa işləyir, onun kimsə baxmır. Ümumiyyətlə, parodiyanı biz çalışırıq, parodiya çox ehtiyatla yanaşaq. Parodiya sənəti özü çox çətin sənətdir. Yəni, bir də görsən, konsertdə bir 6-7 nəfər parodiya eləməli olursan, düzdür, razılığını almaq şərti ilə, əndazədən kənara çıxmamaq şərti ilə, bir də ki, təhqirə yol verməmək şərti ilə. Biz təqlid edirik, təhqir eləmirik. Yəni, və bizim üstəgərimiz budur. Özünü tənqidə münasibətiniz necədir? Yəni, bizim tənqid olmalıdır. Tənqid mütləq olmalıdır. Konsertdən sonra sənə arxasında görəsən, özümüzə elədiyimiz birbirimizə tənqidləri. Ümumiyyətlə, öz işçilərimizə, orada olan bizim kollektivə, yəni özün aparıcı olubsan bilirsən ki, orada bir 50 nəfərə qədər insan çalışır səhnə arasında. Özə 9 gün aparıcı, 9 gün. 9 gün, əziz tamaşaçı, bunların sifətini görmək nə deməkdir? Özü də ki... Sən görəndir, biz nələ çəkmişik. Üzünü, özü də ki, özü də ki, elə bir vaxtda da gəlib çıxırdım, deməli, Coşkun mənim obrazımı oynayır, Rafael... Başqa, məsələn, obrazları oynayır və axırda mən gəlirəm özüm Coşkunun verilişinə qonaq. İndi mən necə gəlirəm, öz verilişimə qonaq gəlirəm. Həmən konsertdən bir fragmentə baxaq indi. Baxaq da. Eşq olsun ilhamlara. Eşq olsun ilhamlara. Eşq olsun bütün ilhamlara. Adaş, davay tez basar ağla çıxak gedik. Adaş, ben ağlamıram, ağladıram. Zaten. Gel ağlamaqdan keçer. Ama ben bu verişdə çoxlu etiraf eləmək istəyirəm. Elə, çoxlu etiraf elə. Mən elə etiraf eləmək istəyirəm ki, qorxuram ki, etiraf eləyəm, onda bu yazdıq müğənnilər hamısı ağlaya. Nə etirafdır o? Çünki mən oxumaq istəyirəm. Sən də? Bəli. Maestro! Maestro! İkimizdə bir veriş var. Yarı səndə, yarı məndə, yarı məndə. Etirafdır onun adı. Eti səndə, rafı məndə, rafı məndə. Kim güldürür, kim ağladır, hərə bir cür məna tapır. Tamaşaçı razı qalır, efir bizdə, efir səndə. Tamaşaçı razı qalır, efir bizdən, efir səndən, efir bizdən, efir səndən. Sizin ən uğursuz zarafatınız? Səni səhnəyə çıxartmamız. Uğursuz zarafatları montajda yığışdırırıq. Nə kasetdə qalır, nə efirdə. O Space kanalında bütün konsertlər indi gedir, tamaşaçılarımız izləyirlər. Yəni orada ən belə özümüz fikirləşdik ki, ən zəifləri və s. Onlar ümumiyyətlə montajda yığışdırırıq və onlar da olur, əlbəttə olur. Demir ki, hamısı yüksək səviyyədə xeyir. O da olur, onları tamaşaçı görmür. Heç kim. Onu konsert, canlı konsertdə yalnız görürlər, vəssalam. Onda bax, bunu da etiraf edin səmimi. Yazdıqlarınıza, özünüz ifa etdiklərinizə, özünüz də gülürsünüz, yoxsa siz üçün adiləşib bu? Biz ən çox, yox, gülürük. Əlbəttə ki, ilk növbədə müşük senarimizə təqdim eləyəndə, oxuyanda, yəni əgər qəbul olunursa, biz
təbii ki gülüb qəbul eləyirik də. Yəni bilirik ki gülünlərsə o səndəcə zəif alınır. Özləri. Özümüz və oxuyanda əgər şaqqana çalıb üçümüz bir yerdə gülürük otaqda, ofisdə, o səhnəcə o birsəni müqayisə. Hansı səhnəcədə oxuyuram bunlar ikisi də belə baxırlar. Nə bilmək, bəlkə burasını yaxşı da eləyək görək nə alır. O olur super. Aha. Hansısa ki gülmür. Ya ümumiyyətlə özümüz fikirləşir. Bizim bir var ki biz onu o olur super, partladır o ümumiyyətlə. Bir var özümüz güldüyü ona. Biz tamaşaçı kimi baxdıq ona. Bir də var ki, biz artıq özümüz onu bir aktyor kimi gördük, o müşfiq oxuyanda fikirləşdən ki, bu belə, o daha çox, yəni bir var özün oynayıb təqdim edəsən, bir də var ki, oxunuşa sən təqdimat kimi gördün, güldün, orada biraz artıq zəifləyir, yəni. Amma ən gülüş doğuran bizim səhnədə, tamaşaçı qarşısında oyunumuzda, düzdür, aktyor, o aktyora deyərlər ki, onun yerində və vaxtında improviz işlətməyi. Bizim improvizlər də ki, səhnədə, yəni yerinə düşəndə maşallah çox olur. Yəni özümüz özümüzə sürpriz eləyirik. Çox vaxt necə olur? Səhnədə. Məsələn, evdə kaset var da, tamaşalarımız qazədə. Bir də oturub onu qoyub baxmazsan, müzakirə etsən. Amma bir də qoyursan ki, Space kanalı tez-tez, məsələn, bizə konsertlər verir. Bir də qoyursan ki, orada nəsə doğrudan gülməli bir şey var, zəng eləyir bir-birimizə, artıq da alo, necə, baxırsan, söhbət yoxdur, görürüz ki, o telefonla başında da gülür, bu başda da gülürük. Coşkun Naxırlaqlar şey xoşuna gəlmişdi, vatan qrafədə gəl, o qədər. Çeliklə sildişin sənəsin, onu deyib gülürüm. Mən məsələn, nə intesin zəng etsən, basıb yəni. Nədir telefon? Olur da. Sizi bezdirən nədir? Yoxsa heç nədən bezdirmirsiniz? Bizi bezdirən dəvətnamə istəyənlər. Tam səhəmi deyirəm. Konsert etiraf elə. Etiraf eləyirəm, tam səhəmi. Konsert o insanlar ki, o insanlar ki, il boyu zəng eləmirlər, il boyu görüşmürük, heç bir işlə bağlı, nə şəxsi, ailə, həyat, iş, heç bir şeylə bağlı. Ümumiyyətlə, tanışsan da, haradasa təsadüfü bir səhv eləyibsən ki, o mərcə gəlibsən ki, o insanı orada görübsən. Konsertdə 2 həftə qalmış, deməli, mart konsertdən 2 həftə qalmış və oktyabr ayında. Bu zəng eləyəcək, nə var, nə yox? Nə var, nə yox? Güya da bu anonsuz adı görmür. Güya Space-də gündə 20 dəfə gedir anons mu çıxar? Bu adam bu, hə, nə var, nə işlədir? Biz görüşə eləyək də, qardaş, haradasın? Belə də, biləsən, naqıl deyirsən ki, heç məşğul olmuşum var. Nə işi var? Konsert hazırlaşır, konsertdən sonra zəhərəşərik, sağ ol. Zəhərəş gün zəng eləyir. Bəs dəvətnamədə tanımıram. Kimə məsləhətsə, sizin verişin vasitəsilə İlham müəllim, belə bir şey deyirəm. Üçümüzün adına mən deyirəm, mən Rafailin Coşqunum. Kimə məsləhətdir, biz özümüz zəng eləyib, dəvətnamə veririk, konsert qabağı. Bizə heç kim bu planetdə zəng eləməsin. Bu da özü də bir etirafdır. Bu da bir etirafdır. Və salam. Kim incir incisin, incimir də ki, çox sağ olsun. Açıq etiraf eləyin. Bugünə qədər tamaşaçılara istədiklərini vermişsinizmi? Etiraf edin. Mən ümumiyyətlə, həmişə deyirəm ki, işdən 100% razı olmaq, bu artıq öz sənətə son qoymaq deməkdir. Aha. Yəqin ki, mən belə başa düşürəm, yəqin ki, yox. Həmişə öz işimizdən 80% razı oluram. Yəni, 100% heç vaxt razı olmaq, yenə deyirəm, bu provala uçuruma gedmək deməkdir ki, artıq mən beləm, yox. Mənə elə gəlir ki, tamaşasını istəyək, onu da deyim ki, günü-gündən böyüyür, ha. Günü-gündən də böyüyür. Niyə az eləyirsiniz, niyə çox... Belə baxanda 3 saat yarım gedir də konsert. Bəli, bəli. Çıxırlar, deyirəm, niyə belə az? Deyirsən, nesilə girmirsən zala? Deyir, 7-də. Nesilə başlayıb 7-də. Nesilə də 11-in yarısı. Aaa, 3 saat yarım konsert gedib. Amma gənə deyir, azdır. Tamaşasını istəyək, günü-gündən böyüyür. Amma yəqin ki, haradasa... Yəqin ki, tam istədiyini verə bilməmişik. O da yəni istedad nöqtəyini, senar nöqtəyini nəzərindən yox. Yəni, yeni bir şeylər istəyirlər, o yeni şeyi onlara hələ ki, verməmişik. İnşallah mənə gəlir ki, biz özümüz bilirik ki, tamaşaçıya nə lazımdır və tamaşaçıya biz istədiyimizi verə bilmişik ya verə bilməmişik. O yenə bizim mətbəxə aiddir. Bəli. Və ömür getdikcə Allah-Tala hamımıza can sağlığı versin. Çünki canımız, bu istedadı da bizə verən Allah Tealadır. Bu istedad varsa, istəyimiz varsa, biz hələ tükənməmişiksə, deməli, hələ tamaşaçıları qarşıda yeni konsertlər, yeni nailiyyətlər gözləyir. İnşallah. Və biz buna çalışırıq, biz hələ tükənməmişik.
Allah heç vaxta tükəndirməsin. Hələ sizin gələcəyiniz hələ qabaqdadır. Görəcəyiniz, düzdür, bu vaxta kimi çox işlər görmüşsünüz. Amma bundan sonra da yenə də görəcəksiniz. Yəni, sən demişkən, həyat nə qədər davam edirsə, yəni, Allah qoysa, hələ siz də yeni-yeni nailiyyətlərə nail olacaqsınız. İnşallah. Mən istəyirdim, bir sual verim sizə. Ümumiyyətlə, bu sual üçünüzə də aiddir və ayrı-ayrılıqda sizdən cavab istəyirəm. Həyat nədir sizin üçün? Mütləq deyil, birinci mən cavab verir. Buyurun. Həyat. Həyat, yəqin ki, ilk növbədə ailə, doğmalar, dostlar, sevimli iş, sevimli şəhər. O, yəni, söhbət məhz bu şəhərdən, Bakı, Sumqayı, Gəncə, fərqi yoxdur. Harada özünü sən rahat istəyirsən, o heycalara böləndə ümumiyyətlə o istirahət sözü var da. Bəli. İsti, rahat. Harada sənə istidirsə, rahatsa, orada sənə yaxşıdır. Yəni, bunu mənəvi çərçivədə çevirəndə həyat harada sənin dostlarındır, yaxınlarındır, doğmalarındır, harada sənin ruzin var. O, ümumiyyətlə, cəmləşəndə yaxın olur həyatda. Deyir, filan kəs, mən həyatı belə keçirdim. Yəni, bu həyatı mən keçirdim kimlərlə? Ümumiyyətlə, hər bir insanda həyatı doğulandan son günə kimi keçirdir. Ailə üzvlərlə, dostlarla, işlə, pul qazanmaqla, pul xərcləməklə, problemlərin həlli ilə axırda gəlir, həyat bitir. Yəni, o xəttin ümumiyyətlə özü, yəni, elə olsun ki, o, belə deyək, ürəng istəyən, işdə ürəng istəyən insanlar nə olasan? Həyat ümumiyyətlə, müşkün dediklərinə razıyam və bir şey əlavə eləmək istəyirəm ki, həyat, bu həyat, obursu həyata imtihandır. Bizim yaşadığımız bu həyat, obursu həyata imtihandır. Və əgər həyat, bizim yaşadığımız həyat, düz xətlə hər şeyin normal olduğu kimi keçsə, o həyatımız bizim maraqsız olur. Gərək həyatda enişli, yoxuşlu yollar olsun və necə deyirlər, ağlı, qaralı rənglər olsun. Və o həyat daha maraqlı olur, daha şirin olur. Həyat qəribədir, insandan müxtəlif. Ümumiyyətlə, həyat mənim üçün odur ki, yəni burada hamımızın dediyimiz eyni bir şeyə gəlib çıxır. Onu mən belə deyərdim ki, həyat Allah Taalanın insana bəxş elədiyi günlük ömrü, cəmaatın istədiyi kimi yox, öz istədiyin kimi yaşamaq, bax, o həyatdır. Yəni, istədiyin kimi həyat da ki, mən çox sevimli bir şairim var, hansın ki, parodi eləmişəm, bilmirəm, ondan sonra inciyib məndən yoxsa, yox. Zəlimxan müəllimdən mən belə bir söz eşitdim efirdə. Kimin bir dünyası var, onun çox üzü var. Kimin iki dünyası var, onun bir üzü var. Yəni, insan bu dünyada yaşayıb, o dünyasını fikirləşəndə bir üzlə yaşayacaq. Bəli. Bir sima ilə yaşayacaq. Çox gözəl sözdür. Və çalışsam hələ bir, iki dünyalı yaşayım, onda deməli həyatım istədiyim kimi olur. Bax, belə bir şey. Çox sağ olun, Rafa. Fikirlər haçalansa da, amma həyat doğrudan da şirindir, həyat mübarizədir, həyat yaşamağı bacaranında. Bax, açıq etiraf edin, bugünə qədər yaşadığınız həyatdan narazı qaldığınız anlar, vaxtlar çox olub, yoxsa razı qaldığınız? Tam səmimi. İnsan narazı qalsa da Allahına şükür eləməlidir. Deməli, o, onun qismətidir, bəyək mən deyən sözdür, ağlı qaralı həyatdır. Və çalışmalıdır ki, o narazı həyatını razı həyata çevirsin. Bax, onda o insanda yenə deyirəm, o insan, hansı insanlara aiddir? Güclü, iradəli, mübarizəni bacaran insanlara aiddir. Mən ümumiyyətlə bütün insanlara bunu arzulayıram ki, həyatda heç vaxt sınmasınlar. Düzdür, istər-istəməz olur belə keçmə-keçdiyi yollar. Sınmağı heç kimi arzulamıram. Hər kəsən ulduzunu yanan vaxtını bilsəydi, onda elə hər şey yaxşı almardı. Hamının işi yaxşı gedərdi. Amma hər bir şeyə görə Allaha şükür eləmək lazımdır. Hər bir şeyə görə Allaha şükür eləmək lazımdır. Və oturub o deyir, halva-halva deməklə, həyat bəli, həyatımız biz birdən-birə nə Müşfiq, nə Rafail, nə Coşqun birdən-birə bu şəhərdə olmayıb. Bəli. Bu günə gəlib çıxmaq son, söz, sual verilir, haradaydınız birdən-birə? Birdən-birə deyil. Bunun çox əziyyətli həyat yolu olub, doğrudan da. Yəni, bu etirafsa, qoy etiraf edir ki, birdən-birə 2000-ci ilə qədər bunun çox əziyyətli yolları olub. Və şükür elədiyimiz
Tanrı görüb ki, yəqin bunlar işləmək üçün, ailə saxlamaq üçün əziyyət çəkirlərsə, əziyyətin də bəhrəsi verilib yəqin ki. Yaxşı köhnə bir ifadə var, Rafarın sözünə qüvvət. Təxmini bir yadımda bir əsasına deyir, Allah Teala genişliyə çıxardır, dar günündə şükür edəni. Bəli. Və əksinə, geniş günündə şükür etməyini darlığa salır. Yəni, misal üçün, o deyir, elə versə insan düşə bilər ki, ölümü arzu eləyə bilər, lakin gəlməz. Bəli, yəni ölüm o vəziyyətdən ona daha xoş gələr. Daha xoş, gözəl olar və fikirləşək, ay Allah, elə mən ölüm nə olar, amma öldürməz Allah onu. Saxlayar və... Ölüm hələ başlanğıcdır. Və əsas odur ki, hər bir gündə, hər bir vəziyyətdə, şəraitdə... Şükür etməli. Deyəsən, ay Allah, sana min şükür, hər şey əla, hər şey gözəl, hər şey süper. Ümumiyyətlə, alın yazısına, taliyyə inanırsınız mı? Bəli, inanırıq və yazıların həyata keçməsinə də inanırıq və bunu görə-görə də gəlirik. Alın yazısı, insan doğulanı artıq onun taliyyə yazılır. Belə işitmişik, belə görmüşük. Və taliyyə, qismət, hər bir insan öz taliyyənin, öz qismətinə razılaşmalıdır. Yəni, ha can atsa, ha hərəkət eləsə, ona yazılan alın yazısı, ona verilən qismət, taliyyə, o onu yaşayacaq. Və o qədər də yaşayacaq. Deyə bilmərik ki, biz niyə sevildik, biz niyə tamaşaçı bizi qəbul elədi. Bu, deməli, bizim alın yazımız. Deməli, bizim taliyyəmiz belədir, bizim qismətimiz belədir. Naxış deyilən bir şey var. Bizim naxışımız belədir. Bunu danmaq olmaz. Yenə deyirəm, Allahın verdiyi istedatdır. İstəsələr də qabağınızı artıq sərhəd çəkə bilməzlər. Çəksələr də o sərhədi açır. Bir ifadə ilə, bir kəlmə ilə söz demək olar. Sən saydığını say, gör fələk ilə sayır. Fələk dedikdə, yəni, bu biraz köbü çıxır. Yəni, sən saydığı say, yəni Allah-u Teala tərəfindən sənin taliyyin, bəxtin, qismətin yazılıb artıq. Mən heç ağlıma gətirməzdim ki, haçansa mən incəsənət institutuna girərəm, Dövlət Gənclər Teatrında işləyərəm, sonra Space kanalında başlayarım işləməyə və sonra da biz ümumiyyətlə birləşib bu şəhərdə belə bir production əmələ gələ bilər. Heç ki, mənim həyatda atam mənim üçün təmiz başqa bir həyat yolu seçmişdi. Yəni, gedib düşəcəm hərbi xidmətə, o vaxt bizim dövrümüzdə Sayuz SSR vaxtı idi. Oradan mən gedib girəcəm milis məktəbinə, haradasa Rusiyyətdə və orada da leytinan zvanəsi alıb həyatımı... Sonra kimlərsə də qoyun paroz edəm. Həyatımı davam edəcəm. Tam bir sürətdə etiraf edirəm ki, mən getdim qohumlarımla sağollaşmağa ki, artıq mən əskəriyə yola düşürəm. Orada mənim əmim, atamın böyük qardaşı dağıl qoydu başına ki, bircə oğlum var, getdi da o qaydan döl, Rusiyyətdə qalacaq. Ata da məni məcbur elədi ki, yox, əskər söhbəti yoxdur və qəbul odun incəsənət üstündə elə-elə-elə. Yəni, bunun hamısı, misal nəyə görə çəkdim? Sən saydığı say, gör fələk nə sayır. Bəli, doğrudan elədir. Alın yazısı... Bəli, bax, budur. ...deyilən bir şey, bəli. Ümumiyyətlə, mən həmişə deyirəm ki, məsələn, qaçırsan, avtobusa gecikirsən, poiza, nəyəsə gecikirsən, heyfistərsək, buna bax, getdi, bəlkə həm də orada sənin qismətin gedir. Sən qalıb burada, əstəfər, bəlkə həm də orada sənin başına bir hadisə gələ bilərdi. O çıxıb səndən uzaqlaşır. Və yaxud da ki, sən burada qalıb kimi nəsə görüşməlisən, hansı ki, həyatın tam dəyişilməlidir. Ümumiyyətlə, hər bir şey belədir. Bax, bunu da açıq etiraf edin, Rafael Coşqun, bu əsas sizin küzə aiddir ki, çünki biz üçümüz bir... Patokda oxumuşuq da, demək olar ki, paralel oxumuşuq və elə olurdu ki, patoklar birləşirdi və Rafael Coşqun mən arxa partada əyləşirdi və maraqlı söhbətlər olurdu. Onda heç nə mən bilirdim ki, mən nə vaxtsa gəlib veriliş aparacaq. Osteroloq olacaqsa. Ondan sonra nə Rafael Coşqun bilirdi ki, bəlkə də bilirdilər, mən bilməyəm. Bax, o günlər, o günlər, heç olmasa, bax, açıq etiraf edir Rafael. Belə populyar olacağınıza cəhd edirdinizmi? Bax, həmən bir vaxta. Gedirdim mescidə, bizim keçdə mescidində. O vaxt, məsələn, namaz qılmırdım, bir şey eləmədim. Otururdum mescidə bir küncdə. Yəni, bu günlər haqqında Allaha dua edirdim. Ümumiyyətlə, belə baxanda aldığın nəfəsə görə də Tanrıya şükür eləməz. Dua edirdim ki, həyatımız düzəlsin, istədiyimiz həyatda özümüzü tapaq. Onun coşqunları, çox sevimli zarafatı var. Birdən nəsə özün nüto aparan adama deyək, sən özünü həyatda tapmamsan deyəcək, bilmirsən, nə ilə məşğulsan. O, çox Allaha yalvarırdım ki,
Ya Rabbim, bu hayatta istediğim sənətlə məşğul olum, istediğim insanların əhatəsində olum, istediğimi tapım. Ve o deyir, general olmağı arzulamayan əsker, pis əsker. Yani onu arzulayırdım təbii ki. İndi Allah Teala da o günleri bize kismet eləyəndən sonra artık onu başka cürə başa düşüb, indi də onu şükürlər diləyirəm. Təbii ki. Ümumiyyətlə, təbii ki arzulamışam. Çox gözəl tarixə qayıtmısan. Yəni 19 il bundan öncəyə qayıtdın. Demək olar ki 20 il. Onda mən əskərlikdən gəlmişdim, hələ siz getməmişdiniz əskər. Hatta yaxşı da imkan verdi hansın da. İsaq müəllimin dərsində. Zəhmətli İsaq müəllim. Allah rəhmət eləsin. Onda şəxsən yox. Şəxsən mən belə fikirləşirdim ki, İlhamın geyimində, İlhamın boyu, buxunu. Mən dedim ki, özəl musiqili komediyada oxuyurdu da. Səhv eləmirəmsə. Səs olmasa da. Yox, yaxşı səsi var. Yox, nə gülüşü var, nə səsi. Deyirdim ki, İlham müğənni olacaq. Tanınmış bir müğənni olacaq. Onda bambası köynəklər modda idi, İlham giyinirdi, barxıt köynəklər modda idi. Qara kostyum, karizm illərlə. Neyse, giyiminə fikir verən bir insan idi. Düzdür, biz də Elbette. Geri qalmırdıq. Elbette. Ama Rafael bizim sənətə gəldikdə... Cin şalvardan çıxmırdı. Mən elə indi də elə. Abın yerində. Bunun altından cin şalvar yerində. İşte olsun. Bizim sənətə gəldikdə, aktyorluq, müğənnilik sənətinə gəldikdə, ümumiyyətlə, incəsənət aləmində mənim fikrimdə o vaxt mən fikirləşirdim ki, aktyor tanınmalıdır. Bəli. Aktyor sahəsi, aktyor sənəti tanınmalıdır. Hər bir aktyor fərdi-fərdiliyində tanınmalıdır. Və populyar olmalıdır. Bəli. Çünki bizim sənətimiz budur. Biz mexanik işləmirik, biz slesar işləmirik, biz hansısa bir müəssisədə iş peşənin sahibi. Bizim peşəmiz aktyorluqdur və bunun özəyi tanınmaq, popüler olmaq, tamaşaçının sevimlisi olmaqdır. Yaxşı slesir, yaxşı mexanik o da tanınır. Tanınır. Sənətkarı tanınır. Bəli, bəli, bəli. Amma bizim sənətimizdə bütün aktyorlar tanınmalıdır. İncə sənətdə, ümumiyyətlə, incə sənətlə məşğul olan. Əgər o aktyor tanınmasa, onun taleyi belədir. Sevilmədisə, deməli o aktyor deyil. Yox, sevilmək, məşhurluq, təmiz başqa şeydir. Popülarlıq yəni başqa şeydir, amma sevilib popüler olmaq o təmiz başqa şeydir. Elə sevilir ki, popüler olur da. Yox, ümumiyyətlə, belə deyək də, normal teatra münasibət bəsləyən, məsələn, ölkələrdə tamaşaçı daima teatra gedib gəldikcə bu səhnədə olan aktyorlarını tanıyır. Bir də var ki, artıq sən o teatrdan bir nəfəri tanıyırsan. Məsələn, bizdəki müəyyən teatrdan 1-2-3-4 aktyor tanınır. Bir də var ki, sən istər-istəməz teatra mütəmadə olub gedib gəldikcə bütün o aktyoru, aktrisanı tanıyırsan. Və sabah ki, şəhərdə də rastlaşanda deyirsən, bu filan kəs filan məşhur aktyor. Deyirsən ki, bu insan filan teatrın aktyorudur. Belə... Sevilənlə popüler ümumiyyətlə ayrı-ayrı anlaşılardır. Popülerlə qalmış, nə bilim, dünyanın ən popüler insanı indi bəlkə Ben Laden'dir. Yox, misal popülerdir. Amma sevilir olacaq ayrı nüansı, xeyir. Sevilir başqa insan. Ola bilsin, onun qədər popüler deyil. Onun qədər vəsairə, nə bilim, tanınmış deyil, nə bilim. Bir çox elə siyasətdən durmuş, onun yanına götürəndə bizim çərçivəyədir. Həm show business, incə sənət mədəniyyət. Var sevilənlər, var popülerlər. Yəni bizim müğənnilərin də içində bir çox populyarı var. O demək deyil ki, hamısı sevilirlər. Popülerdir, çıx bir kəlmə. Eləsi var ki, gözümüzü mazol edir, hesabından düşünür. Ama sevilir. Adi xəbərlərin diktiri. Hər gün efirdə olduğu zaman bütün xəbərlərin aparıcılarını çox gözəl. Bütün kanallarda, bütün xəbərləri aparan aparıcılar tanıyır. Bəli, bəli, bəli. O şey popülerlik. Verdiyiniz qərarlar həmişə mi düz olur? Yox, əlbəttə. Nə qərarlar, nə də proqnozlar həmişə düz olmur. Olur bəzən. Səhv qərar, bəzən səhv proqnoz, səhv ümid, səhv dəstək, səhv, belə deyək də, nə isə gözləmək kimdənsə, hansısa bir dəstək. Səhv insan, səhv dost, səhv seçim. Hərəkət, səhv. Olur, əlbəttə, həyətə həmişə olur o. Amma düz proqnozlarımız da olur. Allah rəhmət əlsin, Ağabey Sultanovun bir sözü var idi, İndilmaz deyir. İnsan əgər gün ərzində bütün günü gülsə, və yaxud bütün günü ağlasa, bütün günü sevinsə, gün ərzində, və o dayamadan. Deməli, o insan baş xarabdır, o insan ruhi xəstədir. Əgər insan gün ərzində həm gülürsə, həm sevinirsə, qışqırır, sakit durur, ağlayır, hamısı baş verirsə, o normal, sağlam insandır. Yəni, bizə də əgər normal həyatsa bizdə, səhv də olmalıdır, düz də olmalıdır ki, həyat maraqlı olsun ki, yaşayırsa, potensial. Biz, nə bilim, özünüz baxın da. Rəhmətli Ağabey müəllim. Yəni ki, bu verilişdə isə, normal insan burada nə işi var?
Müşfik, tam değişik senaryolu tamaşa hazırlamak fikriniz var mı? Var. Bir çox illərdir biz özümüz bunu hələ içeride etiraf edirik. İçeriden özümüz bunu ideyanı yani çiğneyirik öz aramızda. Çalışırıq inşallah. İnşallah olacak. İnşallah. Çalışacak bu yakında. Bu yakınlarda yani söhbət yani bir ay, üç ay, beş ay yok. Yani maksimal, imkan dairesinde maksimal ona şans yaranan kimi o asılıdır bir şeyden. O asılıdır bir şeyden. Bizim bir planımız var ondan yani. Hayata keçir de bilsek. Allah arzularınıza çatırsın. İnşallah sizinle bağım. Tabii ki bir çox aktör ve aktrisalarla da. Yani arzu eliyirik ya, belə de planlaştırmıyoruz. Ama bize... Yaxşı, bu bir niyetin haram mənzilin olarak. O bizim için bir növ möcüzelerden biri olabilir. Aha. O bir tane ifade var ya, deyir. Allah'a güldürmek istiyorsan sen öz planlarından danış. Yani sen kimsen planlaştırırsan. Biz sadece arzu edelim. Sen arzu edelim. Vessalam. Arzu edelim ve biz yine kimi arzu edildiğimize çatmışız. Nail olmuşuz ve inşallah buna da nail olacağız. Elhamdülillah. Allah özü kömür olsun ki bundan i̇nşallah. Sonra da arzularınız hemşe hayata geçsin. O bayağı dediğim kimi deyir, niyetin haram, mənzilin de oran. İnsan gerek hoş niyetler tutsun ki ve niyet tutsun ki ümumiyyətlə her bir şeyde insanın niyeti olmalıdır. Eğer niyetin varsa demeli Allah çatdıracak. Bəli, saf bəli. Ümumiyyətlə, risk etməyi sevirsiniz mi? Mən yox. Maksimal peristrahovka edirəm. Yani söhbət işlə, konsertlə bağlı deyirəm. Yani bir çox nüanslar var ki orada. Bak, misal üçün, bak, mən əminəm ki, misal üçün deyirəm da, bizim konsert 5 gün zal dolacaq. Misal üçün, 100% əmin olsam da, yani özümüz danışdıq. Əminlik, hər ehtimala qarşı 5 günün, yani bu xırdalıqdır bir nüans, elə də həyatda hər bir başqa şeydir. Bir var, onun 5 günün 5-ini də biletini çıxardıb satışa bıraxsan və Allah eləməsində işdə hər şey ola bilər. Biz demirik ki, biz dahiyik, əvəz edilməzik və s. Və o konsertin 2 günü dolsa və məcburiyyət qarşısına qalıb 3 gününü süni yolla doldursan və yaxud başqa onu, onda... Biz onda elə bir yerə girdim. Bacarmışsın. Onda bacarmışsın, o yolla. O yolla ki doldurum, yalandan hamı desin ki, ay maalesef. Zal dolu idi. Onda insan gələk yerə girsin onda. Utandığına, özün öz şəxsiyyətin qarşısında. Niyə üçün eləncilər var bu deyək? Yox, var idi. Var, var, biz demirik, sən deyirsən. Biri də var ki, misal üçün bir günün biletlərini bıraxdın satışa, baxdın ki, hər bir 80% satdın, sonra ikinci günü açdın. Tələbata baxsın, yavaş yavaş. Üçüncü günü açdın. Eləncə, sən aparan konsertdə 9 gün konsert oldu. Bəli, başladı 5 gündən. Mən inanıram ki, əgər bir 5 gündə artıq olsaydı, yenə də dolacaq. Tamaşa var idi, özüm bilsən ki, orada həmin çatıda yəni məşğul idi. Heç mən doymadım, inanırsınız. Əziz tamaşaçılar, 5 gün konsertin biletlərini açdıq, sonra 2 gün əlavə elədik, oldu 7. Sonra 1 gün əlavə elədik, oldu 8. Sonra 1 gün əlavə elədik, oldu 9. Sonra dedik, bəsdir, inşallah devam edəcək. Amma öz aramızdır. Hələ orada mənim danışıqlarımın çoxusu kəsilir. Çünki orada onlar soyununca, geyinincə mən orada nələr danışırdım. Belə baxanda orada verilişdə Etiraf və İlham Mirzəyevlə bağlı olan hamısını üstə yıxsaq. Bəli. Hamısını üstə yıxsaq. Çünki orada var idi axı bir 40 dəqiqə. Bəli, bəli. Nə istəyirsən sən? Ümumiyyətlə, həyatda nədən qorxursunuz? Haqsızlıqdan. Mən belə deyərdim. Başınıza gəlir. Şərdən, haqsızlıqdan. Olub. Satqınlıq. Satqınlıq. İnşallah da satqınlıq. Ən, nə bilim. İnsana aid və aid olmayan xüsusiyyətlərdir. Heyf ki, belələri var. Üzdülük. Belələri var. Çox üzdülük. Yəni, nadanlıq, aldatmaqlıq. Və adama gülməli gələk, kimsə sənə qarşı ikicilik eləyir. Elə bilir ki, Allahdır. Aktora qarşı aktorluq eləməkləri. Elə bilir ki, Allahdır. Belə gülürsən, qıraqdan deyirsən, hə, aydı, doğru da. Bir də qorxduğumuz öz şeylərimiz var ki, hərəkətlərimizdə ki, o bayaq dedim, bir dünya, iki dünya. Bəli, bəli. Bir də qorxduğumuz o şeylər var ki, Allaha şükür ki, Allaha şükür ki, bizim hər üçümüzdə o var. Ki, bu dünyanı elə yaşayaq ki, ahirətdə cəhənnəm əhli olmayasan da. Yəni, sadəcə elə bir hərəkətlər var ki, yəni üçümüz də çalışırıq ki, bilərəkdən kiməsə pisliyə eləməyək. Yəni, bilməyərəkdən onu bilmirsən, eləyirsən. Hətta zarafatlarımızda. Amma bilərəkdən çalışırıq ki, kiməsə pisliyə eləməyək. Ümumiyyətlə... İlk növbədə üçümüz bir-birimizə və sonra o üçümüzdən də gəlir bizim ətrafımızda olanlara. Ümumiyyətlə, haqsızlıqla, nadanlıqla, riyakarlıqla qarşılaşanda siz özünüzü necə hiss edirsiniz? Sınırsan da, müəyyən dərəcədə sınırsan və ayrı-ayrılıqda bir-birimizə təsəlli verirsən.
Yani üçümüz biriydi. Bizim işimiz birdi. Ve her konsert olur. Ve her konsertte inandırırım sizi. Hansı o kadar yoksa? Adamı bilmirsen ki, fikirləşəsən ki, bir neçə gün olsun səhnəyə çıxmalısan. Bilmirsən, fikirləşəsən ki... Kimisə bir kəlmə sözünü fikirləşə, hərəkətini... Kimisə o söz, hansı ki adam bir şey de öyle, amma fikirləşirsən ki, mən bu problemlə məşğul olum, axı bu işdə müşfiqi də tək bırakma olmaz ki, biz aktör ol, biz deyil, sən ged, özünü həll elə o işləri, yox, elə deyil. Yəni, üç səfər oturur, bir artıq qalırsan ki, bu problemi həll eləyəsən, yoxsa fikirləşirsən ki, üç gündən sonra səhniyə çıxmalısan. Obrazları artıq hamı, hə, başlayır. Bir kəlmə söz ha, ola bilər. Bir kəlmə söz ümumiyyətlə prosesi dayandıra bilər. Bir kəlmə... Bizdə bir problem yarandı bu konsert. Misal üçün, toy səhnəcini götürək də. Uzandı, uzandı bir iki həftə yalan olmasın. Bütün başqa səhnəcilər hazırdır. Məşqlənmişlər. Rafan Coşun gözü üçün, nə oldu? Ümumiyyətlə yazılmır. O problem, hər gün qırğın, qışqırmaq. Dava, ona zəng elə, bunu elə, ora get, gəl. Xırda bir şey, heç işlə deyil, əhəmiyyət də sıfırdır. O tərəf üçün də, bizim üçün də sadəcə olaraq o milçək məsələsidir. Bəli. Sadəcə olaraq o milçək məsələsi hansı ki, ümumi prosesi dayandırır, sonra konsertə yaxın düzəlir. Elə də hər konsert, sən aparıcı olan konsertdə də bir problem var. Bəli, bəli, bəli. Nə qədə olmasa stresdir. Hamısın başlayır. Bəli, hətta başqa kömək eləyənlərimiz də var. Artıq, bilirsən, girirsən, görürsən ki, burada məşq atmosferi yoxdur. Burada problem həll olunma atmosferi var ki, ay Allah, kimə deyək, kimə xayiş eləyək, kimə əl ataq, axı, əlün hara çatır ki, deyəsən ki, yəni qalır ümid Allaha. Yəni də Allahın köməklə və Allahın bizə yetirdiyi vasitəçi dostlarımız. Bizim, yəni, Allah şükür, hamımızın ayrı-ayrı sahərdə və s. hansı ki, dəstək göstərirlər tam səmimi, təməmləsiz ürəkdən. Hamısı ayrı-ayrı peşə, vəzifə sahibləri və s. yenə də sağ olsun. Yenə də Allah şükür, yenə düzəlir, yavaş-yavaş. Amma adam elə deyər ki, belə olmasa yəqin o konsertin dadı da olmaz. O konsertin 9-cu misal üçün səhnə planında səhnəndə Allah hamımız oturduğu yerə. Sökənirsən belə divara, yerdə, polda otursan, torpağın üstündə sökənirsən, deyirsən, adama ləzzət verir. Bütün o əsəbli günlə hər bir saniyəsi yavaş-yavaş gözün qabağından gəlir, keçir. O şirin sonluq. Bəli, bəli, o şirin sonluq. Hamı gəldi, müsahibələr, hamı dağıldı, getdi. Sonra yavaş-yavaş keçdik, qrimiyorunda oturduq. Müzakirə elədik hər bir günü ayrı-ayrılıqda. Və sonra da banket. Bunun özünün adı mənalı həyatdır. Bəli. Bax, açıq etiraf edin. Heç üçünüz, bax, həmişə bir yerdə olursunuz. Sizin işləriniz də bir-birinizdən asılıdır. Artıq sizi ayrı-ayrılıqda təsəvvür etmək qeyri-mümkündür. Yəni, Rafael mütləq Coşqun yanında. Coşqun, Rafael yanında. Müşfiq, Rafael, Coşqun. Bax, bu üçünüz də bir-birinə bağlısınız iş mənasında. Bax, bir-birinizdən incidiyiniz hallar olubmu? Tam səmimi. Olur, niyə olmur ki? Onsuz iş olar. Bizim xoşbəşimiz biz nədədir? Biz incə də bilərik, dalaşa da bilərik, qışqıra da bilərik birbirimizə. Hər şey də ola bilər. O elə bu üç nəfərin arasında qalır. Yəni, o deyim ki, əstəğfurullah, kimsə çıxsın, efirə nəsə desin. Bilən olmaz. Efirə kimsə nəsə desin, aynı eləsin. Biz öz aramızda qırğın da elə bilərik, ailələrimiz dostluq elə bilər. Misal üçün, bu normal bir şeydir. Yəni, özümüz də, üçümüz də gözəl bilirik ki, bu üçün boş şeydir, onun üstə 50 dəfə olubdur. Yaxşı mənada, yəni bizə Allah şeylə qlobal səviyyə çatmır ki, bağırsalılmaz bir hərəkət olsun kimsə tərəfindən, kiməsə qarşı. Allah şeyində kimi olmayıb, inşallah olmaz. O ki, qalın nüansda... Nəsə də olsa, özümüz həll edirik. Hə, mübahisə və s. o 100% olmalıdır, olur da, gəlir də, gedir də. Dadı duzu ondadır. Nə deyirsə, ona demək dadı duzu, olsun. Sözümü ne kəsən? Söz deyirəm, Axmanlı. Bu verilişin davası olur. Sənət mübahisəsi də olur, öz aramızın da mübahisəsi olur. Yəni, o əsas, yəni o üçlükdə də həll olunur. Bax, üçünüz də bir yerdə çalışırsınız da. İndi yəqin ki, təbii ki, sizi də ayırmaq istəyən hansısa bir qüvvələr olur. Biri sən. Mən. Mən. Əli sən. Olur mu heç sizi bir-birinizdən ayırmaq istəyən cəhdlər olur mu ki, kimlərsə cəhd eləsin, sizi ayırsınlar? Və yaxud da özünüzə istək olur mu ki, məsələn, Coşqun deyib ki, mən ayrı istəyirəm, tək olur. Yox, ayrı, bizə necə deyib? Onu bir yaxşı şükür, naşşır məsələsində. O, ora gəlir artıq. Ayrı film çəkilişlə. Misal üçün, kimsə istəsə, deməli, o narazıdır da. Yəni, bugünkü həyatından, gəlirindən, işindən, peşəsindən, reytiqindən, hər bir şeylə də üçümüzə aid də kimsə. O artıq mənə elə gəlir ki, o naşşürlükdür. Yəni, yenə də bu varsa əgər ürəyin gədir və baxırsan ki, əgər yüzlərlə insan var ki, reytingdə, dünya miqyasında deyirəm, reytingdə, nə bilim, maliyyə cəhətdən, sən istəyirsən, onun səviyyəsini çatarsan yüzlərin, milyonlarla insan istəyirsən səviyyəsini çatsan.
Ve onu sen başa çıkıyorsan her birimiz ayrıca her şey müqayisədə seçilir fərqlənir. Milyonlarla insan istəyər ki, mənim Coşqun kimi tanınmış olsa. Milyonlarla istəyər insan var ki, ümumiyyətlə aktyorluq aləmini götür dünyada. Rafael kimi sevilsin, popüler olsun vs. Milyonlarla insan. İndi var, onlarla yüzlərlə insan var ki, Rafael Coşqun fikirləşirlər ki, ay falan aktyor, mən dünya miqyasında deyirəm, bizimkilər hamısı qarşı olsun. Yenə də o və nəticədə fikirləşirsən ki, ay Allah sana müşkür. Mən yüzləri oxşamaq istəyirəm, mənə milyonlar oxşamaq istəyir. Bu artıq nailiyyətdir, yəqin ki də. Yəni Allah Taala tərəfindən sağa bir bəxşiş edilmiş bir şansdır. Bir şey də var ki, məsələn, sən dedin ki, ayrı-ayrı işlər. Məsələn, ayrı film çəkilişlər təklifi də olub, tamaşalar təklifi olub. Həmçinin müşüqə, məsələn, ayrı yazmaq olub. Məsələn, indi hal-hazırda kimsə Coşqun çəkilişə gedəndə, Rafael hansısa çəkilişə gedəndə ayrı, heç bir inciliyi olmur. Sadəcə olaraq bunu da etiraf eləmək istəyirəm ki, bayaq dedik o yalancı sifətlərdən, simalardan çağırırlar, bir şey dərk elədik ki, ayrı-ayrılıqda bizdən istifadə eləyirlər. Sözün əsl mənasında. Hansı bir rejissor gəlir ki, filankəsləri çəkirəm filmə, xahiş edirəm, qonorar çox az verilibdir, onlar imtina eləyirlər, sən də imtina eləyirlər. Deyirsən, nə olar, imtina eləyimlər. İmtina eləyirsən, sonra bilirsən ki, sponsordan 50 minə yaxın pul alıb. Və sonra da o filmin kasetini bıraxacaq, kaset istehsal eləyəndən də bir 20 min alıb. Artıq bu səni alladır, pul verməyərək ilk növbədə. İkinci növbədə də səni o kasetdən gələn pul filan verir, o işlərinə alladır. Və Rafaeli Coşqun ona görə çəkmir ki, onların sənətinin pərəstişarıdır, ayrıqlarıdır. Yəni maliyyədə pul qazanmaq üçün. O sifəti anonsda bir kadr salsın ki, tamaşaçını cəlb eləsin. Və sonra yaxşı oynayıb, pis oynayıb, nə oynayıb, onu deyirəsin, nə oynayıb, oynayıb, cəhənnəm olsun. Onsa mı deyəcək ki, Coşquna bax, gicic filmə çəkir. Demirlər, müşrik gicic film çəkir. Misal üçün, o filmin yəsi çəkər. Rafaelə bax, bu nədir, mənasız düşü-düşü. Misal üçün, deməcəklər ki, Rafael aktyordur. Rafaelə dedilər, Rafael çayı oyna, çayı oynamaq, onun vəzifə borcudur. Artıq o, onun arxasındadır, onu elə insan eləmək ki, o çay elə ətirli olsun ki, elə lənkəran çay olsun ki, dadlı olsun, ləzzətli olsun, ürək bulandıran olmasın. Yəni, bildiğiniz gibi, bu nüansda istifadə, sadəcə olaraq öz gəlir məqsədindən istifadə edir, bir kadr anonsa salacaq, kasetlərin satışında bir kadr film efirə gedəndə salınacaq, elə də istəyirlər veriliş açsınlar. Ona görə biz başa düşdük ki, özümüz özümüzə, bizdən başqa, özümüzdən başqa özümüzə xeyir verən olmayacaq. Yanan olmayacaq. Bəli. Odur ki, biri-birinizə müqayət olun. İndiki vəziyyətə, indi artıq bir ildir, bir ildən çox olar mənə elə gəlir ki, biz belə bir şərt kəsdik ki, yəni bunu da etiraf eləmək istəyirik. Şərt kəsdik ki, yəni biz ayrı-ayrılıqda heç yer girib çəkilməyəcəyik. Nə Rafael, nə Coşqun, nə də müşvür. Nə veriliş, nə tamaşa, nə heç bir şey. Ona görə də məcbur qaldım, üçüzü də birdən çağırdım da. Bir dənə də sual verim sizə. Bax, siz çox vaxtı mahallar oxuyursunuz da. Siz musiqili komediyanı qurtarmamışsınız da, aktyor qurtarmışsınız. Dram teatr və kino aktyor. Ay, sağ olun. Bax, sizdə bu səs hardandı? Sən görürsən, mənə toylardan üzrə rəqslər edirlər. Çünki sənin səsin... O, nə bilim, sizin ikinizin də demək olar ki, doğrudan da heç musiqili komediya teatrında bəlkə də heç o qədər... O, Zatçot komediyanı açdım, evdə baxdım, nəsə sənətlərə zədə keçmişlərimi baxdım, gördüm, vakal 5. Görsən, özə vakaldan 5. Firuzə xanım, bir də Zərfə xanım, ikisinin də böyük əziyyəti, böyük əməyi, zəhməti olub bizim... Təbii ki, quyuyada bir az su olmalıdır. Bizdə də Rəhilə Cabbarova, professor. Orada bizim bir mahnımız var idi, ikimiz oxuyurduq. Sizin tamaşada, konsertdə. İkimizdə bir veriliş var. Yarı səndə, yarı məndə, yarı məndə. Etirafdır onun adı. Eti səndə, rafı məndə, rafı məndə. Kim güldürür, kim ağladır? Hərə bir cür məna tapır, tamaşaçı razı qalır. Yarı səndə, yarı məndə, tamaşaçı razı qalır. Yarı səndə, yarı məndə. Kinada! Kinada ikimiz də düzəlmişdi, Zeynəsən. Gözəldi, bilirsiniz. Mənə şəxsən, mənə şəxsən, mənə şəxsən sizin bura gəlişiniz...
Əvvəl Space kanalına necə gəldin? Aktörlüğü olan həvəsi unutur. Elimlərdən 39. Elimlərdən 39'a. Mən deyəm, mən içini bilmirəm. Doğrudan da sizin cavablarınız tam etiraf oldu. Bəlkə də tamaşaçılar sizin bu cəhətinizi az görmüşdü. İndi isə artıq etiraf verilişində tam səmimi, onsuz da tam səmimisiniz, mən bunu etiraf edirəm. Və bir daha sübut etdiniz ki, doğrudan da tam səmimi insanlarsınız. Mən sizə öz minnətdarlığımı bildirirəm verilişə gəldiyiniz üçün. Və sizi mən Allahdan arzu edirəm ki, həmişə bax səhnələrimizdə görüm. Efirlərinizdə görüm, filmlərinizdə görüm. Və mən sizin o çəkdiyiniz o əzablı yolları mən şəxsən şahidiyəm. Və mən öz gözlərimlə görmüşəm. Mən siz nə dayı hesabına, nə əmi hesabına, nə kiminsə hesabına tanınmamışsınız. Şəxsən öz fitri istedadınız sayəsində qabağa çıxmışsınız. Və mən inanıram ki, əzabla, əziyyətlə öz mövqeyini tutan insanı Allah heç vaxt yıxmaz. Və Allahdan sizə həmişə mehriban olmağı arzulayıram. Və bütün nailiyyətlərinizə çatmağı arzulayıram. Çox sağ olun. Və sizə öz minnətdarlığımı bildirirəm. Sən də çox sağ ol. Minnətdarıq sənin səmiyyətinə də görə, elədiyimiz parodiyaları qəbul elədiyinə görə o səviyyədə, yumor hissinə görə. Tamaşaçı da səni bir ağlamalı insan kimi təsəvvür edir. Sənin də o bir sözünü bilmirlər. Gülən, şənlənər, şaqqanaq çəkər. O yüzündə var, bu yüzündə var. Neyinim, etiraz edəcəm, yıxı sürəyəcəksiniz mədvuramda. Sizin verişə də minnətdarıq, bütün verişdə çalışanlar, hamısı aparıcıdan tutmuş, nə bilim, operatorlar, pultun arxasında olan, rejissorsiyada olan hamınız. Bu şəhərdə Space kanalından başladı. Odur ki, Space-dən müğayət olun. Space sizin müqəddəs ocağınızdır. Bunu açıq etiraf edək də. Allah qoysa, Space də həmişə sizin arxanızda durub. Həmişə doğmamız olub. Bəli, doğrudan da belədir. Ən doğma kanal. Yəni, fikirləşərlər ki, birdən nəsə başqa bir nüansa görə tərifləyirik və s. Bizim burada nə verilişimiz gedir, nə işləyirik, nə var. Misal üçün deyirik, sadəcə olaraq tam səmimi deyirik, həqiqətən. Ümumiyyətlə, hər kanalın özünün frazası var da. Biri deyir, ən çox sevilən, ən çox baxılan. Burada Space-də gedməlidir, ən doğma kanal. Bəli, doğrudan da Space doğma kanaldır. Yəni, hamı doğma, ən doğma. Bizim müqəddəs ocağımızdır bura. Və mən də sizə bu müqəddəs ocaqda müqəddəs arzularla sağollaşıram və sizə yenə də öz dərin minnətdarlığımızı bildirəm. Təşəkkür. Çox sağ olun. Sağ olun.